aynı şekilde gösteririz. Buyurun. Digər materiallardan hazırlanmış pedallarımız olur. Sadə pedallar, şose velosipedlərində pedallar ayrı olur, kontakt pedallar deyilir, onun üçün xüsusi ayaqqabılar və keçirici işıqlar olur. Sadə MTB pedallarında da o cür olur. Alüminiyyələr daha dözümlüdür, yəni məsləhətdir, görülür. Alüminiyyə materiallı olanlar? Bəli, daha dözümlü olur onlar plasmasa baxarkən. Və velosipeddə ən önəmli amillərdən biri də yaylardır, amortizator kimi tanınır. Deyənlər olur, elə velosipedlər var ki, şəhər velosipedlərdir və yaxud şosə yayların ümumiyyəsi yoxdur. Yəni düz yaylardır. Hava yaylarından olan velosiped çəkiyə uyğun tənzimlənir. 100 kilo çəkiniz varsa, məsələn 5 bar hava vurulur. 70 kilo çəkiniz varsa, 3,5 bar vurulur. Yəni yumşaqlığa görədir, belə deyim. Və düz yolda trasda getmək üçün qalmasın ki, paslanmağına səbəb ola bilər. Alüminium və digər materiallarda olanlarda səbəb belə bir problem olmaq. Onlarda qorxu yoxdur, xeyr. Onlarda bir qorxu yoxdur. İstənilən formada təmizləmək olar. Çox gözəl Məhəmməd usta, mən sizə təşəkkür edirəm. Ətraflı